Adil oğlu Məmmədov 1978-ci ildə Bakı şəhərində anadan olmuşdur. Bakı şəhərində anadan olmuşdur. İlqar bizim məktəbimizin seçilən şagirdlərindən və müəllimlərin sevilən şagirdlərindən olmuşdur. Həmçinin sonradan mübariz ruhu, çevikliyi, ona xidmət etdiyi hər bir hissədə də hər kəsin sevgisinə çevrilmişdi. Verilən tapşırıqları məharətlə, böyük həvəslə yerinə yetirərdi həmişə. Təəssüf ki, 26 yanvar 2000-ci ildə düşmənin bastırdığı minalardan biri onun həyatına son qoydu. Özündən sonra elinə, obasına bir iz qoydu. Qəhrəmanlıq izi. Başınızı dik tutun, əziz ana, biz sizinlə qürur duyuruq. İlqarla qürur duyuruq. Məhz onların sayəsində qazanılmış bu qələbə tarixə yazıldı. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Sən bizim fəxrimizsən, qürur yerimiz. Torpaqların birləşməsi uğrunda canını fəda etmiş igid, cəsur əsgərlərimizdəndir. Rahat yat, şəhid qardaşım. Sənin qanın yerdə qalmadı. Qəhrəman oğullarımız mənfur düşməndən sənin qisasını aldılar. Əgər şəhid varsa, demək vətən var. Şəhidlər dünyada ən böyük haqdır. Ölümdən qorxmayın, siz ey oğullar. Ruhlar bu torpağı qoruyacaqdır. Nə yaxşı dünyada müqəddəs vətən, nə yaxşı müqəddəs ant yerimiz var. Yox, acımıram, ölməm mən. Namuslu oğullar şəhid doğulur. Nə bəxtin gülmədi, nə də ki üzün. Yollarda qaldı o iki vücud gözün. Sinəmə dağ çəkdi səssizcə sözün. Dünyası yıxılan şəhid atası. Asta basma torpağa, orada şəhid nəfəsi var. Qan qarşı çöp altında sönmüş şəhid nəfəsi var. Şəhidlər xiyabanı, müqəddəs ant yerimiz. Mərmər daşları olub bayatımız şeirimiz. Bizə gülünə dəyəndə bu torpaq yaralan, onun sinəsi üstə məzarlar salan. Məhdləri qorxutmayıb, naməhdlərin gülləsi, hər qəbir azadlığa gedən yolun pilləsi. Əlimizdə qərənfil, dilimizdə haqq sözü. Bu günahsız millətə kömək olsun haqq özü. Vətən yalnız coğrafiya deyil, o bizim sözümüzdə, ürəyimizdə, əlimizdə tutduğumuz bayraqdadır. Şəhidlər yalnız canlarını fəda etmiş qəhrəmanlar deyil. Onlar bütöv bir Azərbaycan rəmzidirlər. Xalqın həmrəyliyinin, torpaq sevgisinin canlı təcəssümüdürlər. O vətəndir. O vətəndir. Üzərəm, gülüm Təbrizim, doğrudanmı səni tapdı, ölüm Təbrizim. Gözlərindən nur təbəssümü, üzünə söykənsin üzüm, həsrətinə necə dözüm, balam Təbrizim. Köksünə baş qoyub bahar, məzar demə, məzar güzar. Bu sərgidir yala ləzər, laləm Təbrizim. Getmə öpüm izlərindən, bükülməyən dizlərindən, qoy saçılsın gözlərindən, sevim Təbrizim. Məzar qoşuların yüz, namiq Elşad aydın gündüz, yerdə qalan bu qan sözsüz, zülüm Təbrizim. Kremlin caynaqlar iri, daşnaqlar vuran əlləri, göstər mənə cinayəti, bilim Təbrizim. Qanlı köksü dəlik, Xocalda bir qəsrdik, bu cahanda həmişəlik, qalan Təbrizim. Sən tapılan bu tapınaq, cüd Təbrizi qovuşduran, ey bəxtəvər, ey uzaq, qalan Təbrizim. Bugün gərək hər anımız vətən desin, qılıncımız, qalxanımız vətən desin, təxminimiz, gümanımız vətən desin, ölənlərin əvəzinə qalanımız vətən desin, qəlbimizin hər duyğusu, hər vurğusu vətən desin. Hərbi yoxdur, harda olar, zamanımız, məkanımız vətən desin. Çox yatdıq, çox mürgülədik, qoca millət. Mürgülədik qoşa-qoşa, dağlarımız oğurlandı, çaylarımız, göllərimiz oğurlatdıq. Dizlərimiz, çöllərimiz oğurlatdıq. İndi saysaq sayasızmaz, daha nələr oğurlandı. Yer üstündə xəzinələr, yer altında dəfinələr oğurlanıb.
Qoca millət hər andımız amanımız, əgər varsa zərrə qədər imanımız, imanımız vətən desin, hər yaxşımız, yamanımız vətən desin. Bu nə səsdir, nə hənridir, vətən deyir, o Xocalı harayıdır, o Xocalı dərdidir, vətən deyir. Xəndəklərdə dəfin olunmuş, əsir qoca vətən deyir. Əli kəsik, dili kəsik, uşaqlar var hələ dustaq, körpə dustaq vətən deyir. Nə külək, nə bulud, nə yağış, nə qardır. Vətən dedi mürgüləsən qoca millət. Daha möhkəm, daha ötkəm, gəlsin səsin, vətən desin. Qoca millət bu gün gərək hər anımız vətən desin. Çox sağ olun uşaqlar.